Ama ben çıkıram. Hoş be. Gözümün ağrısı bir dənəmsən. Bu vaxta ara gelsən. Ay arvad, o cümləni gecə saat 2-də evdən çıxana deyirlər. Gün orta 1-dir. Yəni bu cümlənin bu vaxtda yeri deyil axı. Neyinim ay bala? Bağlı qapılar arxasında oturmaqdan vaxtı da itirmişəm. İndiki evlərdə spiçka karobkasına oxşayır. Sıxılıram, boğuluram, qudam çatmır. Cəmaatın anasının havası çatmır, mənim kimin qudası çatmır. Sənin bu hava çatışım, quda çatışmazlığından evi də dəyişdim mən. Parkazada da gəzdirməyə apara bilmirəm. Gedib onun bunun qızına söz atsın. Cəmaatın anası bacısı var, mənə axırda sən qana salasan. Xoşbəxt, mama qurban. Getmişkən, qaydanda bir də yaxşı yerdən qız al gəl, mamanı da sevindir. Elə bir deyir ki, get Fəyyazın dükkanından dolmalıq ət alayım. Ha, bu evliliyi deyəm ama gərək sevəm də, gərək eləsin alam ki, ürəyimə yatsın da. Yatacaq da ürəyimə də. Mən atanın ürəyinə 3-4 ildən sonra yatdım. Xoşbəxt, günüm belə monotonlu keçirir. Həyatımın episentrində hər şey var, bir dənə quda yoxdur. Bəlkə eksistensial baxış bucağında dəyişəsən mama. Bucaq nədir? Sən evlən gəl, mən evin dizaynını dəyişdirməsəm dədəmin qızı deyiləm. Xoşbəxt, mama qurban. O bir dənə kəlam var, məşhur kəlam. Gəlin mənim süpürgəm də harada qoysam orada da durmalıdır. Onu işlətməmiş, ölmək istəmirəm. Mama qurban, birdən Allah ilə məşəyə. Ölsəm, gəlini 2 gündən bir küncə qoyarsan, maman da ruhu şad olar. Bu nə bağatı vəsiyyət idi? A, cəmaatın anası evdəki pulun yerini deyib vəsiyyət edir. Mən başa düşmürəm, sən ümumiyyətlə neynəmək istəyirsən? Açışmaq istəyirəm. Belə qudaya bozarmaq istəyirəm. İstəyirəm onun yüzünə ağ olum. Birini o desin, birini mən deyim. Birini o desin, birini mən. Oxay, ləzzət. A, sən ringə çıxmaq istəyirsən. Sən məşq elə, səhərlər dur həyətdə qaç, dıxan yan zadın açılsın, yaxşı dilləşəsən qudanla. Mən gedirəm, nə sözün tapışırıqım var? Çöldə çox durma, havada maqnit var. Sonra gələcəksən ki, başım partlayır. Bir də diqqət elə kimlə oturub durursan, birdən çayıva atarlar, suyuva da qatarlar, içirdərlər. Mən yazıq evdən işə gedib, işdən evə gələn adamam. Mən belə baxıram, sənin çayıva nəsə qatıblar, doğulandan. Xoşbəxt, kənd toğu al, gəl. Valla, ayıbdır, qonağımız olacaq, gəl özünlə otur. Kənd toyuğu nədir? Kənd toyuğu dadlı olmur. Bu cəmat bu kənd toyuğunda nədir? Kimi, bu roylər, bu roylər. Doma, bu kimdir? Səni evləndirmək üçün çağırmışam. Bu məndən yekədi axı, nədir? Sən gəlininlə qudan istəyirsən eyni adam olsun. Az danış, səni evləndirmək üçün çağırmışam. Fala baxacaq, görək gələcəyimiz necə görünür. Buna gələcək etibar eləmək olar, bunun vidinə bax, qurban olum. Bunun gördüyü gələcək mənə lazım deyil. Harada səymək var, tapı gətir, yığır evə var bax. Elə bir hobbisidir. Sakin dur, sakin dur. Necə görünür, bax görünür, bax görünür, bax, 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 gəlir deyilsin, gəlir. Niyə çörək qabın başına qoyub ki, mama? Sakin, bərəkətli yəqin. Hə, xanım, bunlarla baxacaqsınız, biber, apisin, yumurta. Keçin, yəni mən od qiymətini almışam, niyə gətirib səyə suyə yedizdirirsən bunu? Hə, danışma, danışma, hə. Sağlam ol, ay bala. Sağlam ol. Sağlam ol. Bəlkə bu korona zaddır. Tək səbir düşür mənə. Yaxşıdır. Mənə də düşür. Yaxşıdır. Hə, gətirdiyimi verin görüm. Bala, ver toyuğu, fala baxsın xala. Qoşmam, toyuğu fala baxdırma almışsan. Ona görə dəqiq tapışıdın ki, mütləq kilo yarım özlə halal. Bala, qudanın halalını istəyirəm, ona görə də hər şey halal olmalıdır. Nə var ya, bu toyuqla nə var ya bu? Baxır da baxır, gözün halaldır, halaldır.
Halaldır ay bacı, halaldır. Bu zofil değil mi ama bence? Sakin dur, sakin dur. Bildiği bir şey var. Belki de falan bakır diyen sakin ol. Toyuk'un korkundan yüreğe düştü. Bak görsen, görsen. Halaldır, bak halaldır. İçi çalatıdır içinde. Ay mama, mama. Ya ben bu Toyuk'un halallığını vermirəm. Ay mama, ben sana ana dilində deyirəm ki, ben evlənmirəm. Haram olsun, haram olsun. Sənə göstərdiyim şəkillər haram olsun. Mama, Akşin Fatih də klipində ona o qədər pislik eləmiş qıza halallıq verdi. Sən amma mən evlənmirəm deyə ürəyində mənə kin saxlayırsan. Yəni ürəyində hal varsa gəl söhbət edək, bunu həll edək də mama. Xoşbəxt, oğlumsan dinmirəm. Sözüm varsa üzvə deyərəm. Bizdə kin saxlamaq olmaz. Ürəyində hal qala. Ayarvat, sənə min dəfə demişəm. Sən meyxanaya baxanda meyxana hissəsindən sonra söndür, keçir. O tərəfdəki söz söhbətə baxma. Bu mamadan qaqaya nə perixotdu sən eləyirsən. O nə tərn olur ey? Qafiyə yerində bax, söz söhbət olan yerdə çevir. Bir sənə var. Rəşad Dağlı'nın üzünə ağ olan, elə bil mənim üzümə ağ olur. Sən bu analıq qayğılarının içində nə tər imkan elədin, sənətə yiyələndin, mən başa düşmürəm də. Sənə birinci dəfə qafiyə göstərənin, eşitdirənin zatına nəhlət. Xoşbəxt oğlum deyir ki, evlənməyəcəm, tək qocalacam. Baxın görün orada nə göstərir. Deyən baxam, deyən baxam. Hala xodlanmırsa itəliyə. Gəl. Hop! Deməli, ikinin üçə pericilka görürəm. Şeyn baba remontdu. İki dənə yataq otağı var hərəsində. Adzenli sanuzil. Bir də ki, şeyn yekə zalı var qonaq qara üçün. Neçənin neçəsidir? Gəl. Ne bu? Ay, sağ oğlum. 41-45. Blokada harda olub? Leningrad. Ay, sağ ol. Leningrad layihəsi. 9-un 4-də. Kommunalinisi nə qədər yazır? Hə, bax, o məsələni açığı elə bilmirəm nətərdir. Amma belə danışıb razılaşmaq olar. Mənə elə gəlir ki, hə, danışıb, razılaşa bilərik kommunalisinə. Ay, mama, bu falçı da öyle, bu maklerdir. Bildiyim maklerdir bu. Oo, bu beləsi səndən bir dəqiqə söhbət edəyər. Almadığın evin behim verərsən, ey. O ki, qaldı qız. Ay, bala, hər taksi şofinin ikinci işi olan kimi, falçılan da ikinci işi ola bilər də. Nə var ki burada? Bir şey düşmüş ya, sən. Sən bir dənə bax gör, qudam yaxındadır, uzaqda. Deyən. Bura gəl. Qudon çox yaxındadır. Hə, çox yaxındadır. Demək olar ki, belə gözümün qabağındadır. Nə qədər yaxındadır, ye? Ay bacı, mən sənə burada adam dilindən baş salıram ki, yaxındadır da, bir Allah sənə o boyda göz verir, bir aç gözlərimi, bax da. Nə deyim, deyim ki, ağzının içindədir. Yaxşı, onda bir dənə baş hərfindir də. Bax, burada deyirlər ki, adı lazım deyil. Baş hərfi ə. Qonlarda yoxdur. Padurqamda da yoxdur. Son hərfi nədir? O da ə. Baş hərfi ə, son hərfi ə. Mama qurban, bir dənə kömək elə də tapaq da. Mama, sən auditoriyanın köməyini üçün istifadə eləmirsən. Sən yaxşısını dosta zəng elə. O sən gedir, ay arvat, zarafat eləyirəm, nə qarsan sən? Yadıma düşdü, Əminə, Əminə. Əminə kimdir? Ay bacı, Əminənin qızı neçə ildə ərdədir, 5 dənə də uşağı var Əminə. Neyim, neyim lazımdır mənim onun qızı? Mənə quda lazımdır, mən quda istəyirəm.
Bax gör quda, qudaya bax yana. Aa, Memmi'dən quda alırsan, ikinci əl qudanı neynirsən ay mama? Oo. Gönlə günə qalmışam. Onun bunun qudasına möhtacam. Başladı da yine. Bir də orta hərfindədir də. Ay mama, sən mənim həyatımla polisides oynayırsan. Sən nə var? Bayaqdan ikimizə də fikir verirəm. İkimiz də çox bespantova ana balasız. Bəli. Gəlin mənim evimdə mənə zakon xırdalamağına baxaya. Mənim yanımda ay arvad, sən məni niyə bu günlərə qoyursun? Sizin axırınızı mən görmürəm. Bəli. Ha, bespantovuyu. Davay, yığış getdim, bebe. Ay bala, deyən görmə. Mən 40 ildir bu işdən məşğul oluram. İndi bir dənə uşaq uşağın sözünə dur gedi, mənə deyirsən. Bax, gör nə deyəcəm sən, ay bacı. Mənə bax. Deməli, bax, bu yaxınlarda, çox qısa bir zamanda. Daha doğrusu belə bax, belə votavotdadır ya, votavotda. Bir dənə qızla belə göz-gözə gələcək, belə kontakta girəcək. Belə votavotdadır ya. Əyərləri, o qızı da sənin uşağın almasa, vəssalam, kitabı bağlandı, elə subay da qalacaq. Bax, dedim, bax, burada da yazıram onu, deyən yazım. O apelsini heç olmasa xarab eləmə, zay eləmə o apelsini. Ay, xoşbəx. Mama qurban, birdən ölsəm sən evlənmədən başdaşımın üstünə yazdırarsan ki, quda görmədi, getdi. Ay, ha. Bacı, bax gör qızın əlamətləri nədir. Adnan, on qışları niyə aralıysan, ay arvad, bu nə bir yabırç adam da bu? Adnan, ayırsa... Şikarato! Hə, qız çox səliqəli qızdı, çox savadlı qızdı, belə qəşəy qızdı, işli güclü qızdı. Hə, özəki biraz belə... Ux! Ətdi canlıdır belə, yəni demirəm, kökdü. Sadəcə olaraq, sümüyü ağırdı da. Nədir, sümüyü niyə ağırdı? Sümüyünü apilka doldurdurub, sümüyü ağırdı. Qapı döyülür, gedim. Get, get. Allah ye. İstəmirəm, evimizdə var, öz pisəndimizdir. İstəmə. Bu uşaq üçün onu istəmədim. Həyatım boyu heç bir kişi ilə göz-gözə gəlməmişəm. Əlim kişi əlinə dəyməyib. Dilim var, ağzım yoxdur. Bu şeyləri də satıram ki, gələcək həyat yoldaşıma maşın ala bilim. Məndə sən maşını özü var. Yəni, gözləmə, o gəlməyəcək. Orulun arxasında heç bir kişi oturmayacaq yəni məncə. Səndəki ümiddən istəyirəm, məni. Ay bala, nə istəyirsən? Gül kimi qısı da gəlib ayağıva. Ay bacım, sən nə var? Mən burdan o yana da heç də görmürəm. Hə, so, mən görmürəm, mən köram, heç də görmürəm. Bəs salam. Falçı da razıdır, elə bəlkə bu qızı alaq. Falçı mənim nəslimin axsaqqalı zadıdır. Allah, mən sənə dedim ki, mən sevməsəm, evlənən döyüləm, mama. Ay uşaq, ay oğul. Ay xala sənə qurban. Xala sənə qurban, xala sənə heyran. Adə, mənə bax, ay kişi. Sevəcəksən, nə bəyən bu qədər evlənənlər hamısı sevir. Birinci evlənirlər, sonra yavaş-yavaş sevirlər. Belə sığallıya-sığallıya sevirlər, hə? Elə siz də yavaş-yavaş yığışın, gedin. Ay xanım, sən də şeyşüləri götür, alaç olmadı, almırıq. Tərpənə nə deyir? Almayacaqsa mən bura niyə çağırırdınız? Siz bilirsiniz, xəbəriniz var, mən bu paltara kimin xərc çəkmişəm? Özünü mən maya qoymuşam, ortada heç nə yoxdur. Birincisi, mən səndən danışmıram, əşyalarımı deyirəm, almıram. Sənin özünü nə soxuzan ortalığa? Oo. İkincisi də ki, sən o 2000 xərci çox səhv edib üstümə qoymuşsan.
Elə bil ki, soran torpağa ağac əkirsən. Bitməyəcək, ay xanım, orada heç nə bitməyəcək. Ayma, dur gedək, dur. Bunlardan alan zat çıxmış, dur gedək. Nə, mama? Gördün, makinlikdir, gördün, qızın soxuşdururmuş. Maklerdi deyirəm, davay, az. Davay, tullandıq, davay, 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 getdin, davay. Toyuğa nə aparsan, ha? Toyuğu ver, ha? Toyuğumuzu ver. Toyuğumuzu ver. Çılmasa peçeni götürürüm de, acından qırıldıq axı. Qoy götürsün, qoy götürsün. Gözü doysun, sən Allah. Eləmə, yumurta edəmə. Qulaq, sen, deyirəm o böyük şurda. Geçek torpağ var, onu verim sən ucuz qiymətə. Uçdum burda. Davay, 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 çıtır. Git, git, daha lazımdır. Davay. Üçün.